Onlar yenə Yerusəlimə gəldilər. İsa məbəddə gəzən zaman, başçı kahinlər, ilahiyyatçılar və axsaqqallar ona yaxınlaşıb dedilər, Sən bu işləri hansı səlahiyyətlə edirsən? Bu işləri görmək üçün sənə bu səlahiyyəti kim verib? İsa onlara belə cavab verdi. Mən də sizə bir sual verəcəyəm. Ona cavab versəniz, mən də bunları hansı səlahiyyətlə etdiyimi sizə deyərəm. Yəhyanın vəftizi göydən idimi, yoxsa insanlardan? Mənə cavab verin. Onlar isə aralarında müzakirə edərək belə dedilər. Əgər desək göydən, bəs nə üçün ona inanmadız deyəcək? Amma desək insanlardan... O zaman xalqdan qorxurdular. Çünki hamı Yəhyanı həqiqi peyğəmbər sayırdı. Cavabında İsa'ya dedilər. Bilmirik. İsa da onlara dedi. Bunları hansı səlahiyyətlə etdiyimi mən də sizə demirəm.